Sentyabrın 18'i gece yazdığı şiirdi. Burada elə bil ki o müharibədən şəhid olacağını bilə-bilə yazıb bunların hamısını. Elə bil onu bilirdi, hiss eləyirdi. 19-cu günü tezdəndən o qəbirsanlığımıza gedib yoldaşları ilə video çəkib. Çəkib qoyub ki, dostlarına deyib ki, mən şəhid olacağım. 11-ci adam mən olacağım. Şəhidlər xiyabanımız var bizim 90-cı ildən. İnanırsınız 11-ci adam o gəldi oldu. Mən onları oxuyandan sonra mən bildim ki o vətənə nə qədər bağlıymış. Onu tam mən onu bilməmişdim. Mən bunu 40-ından qabaq tapıb bunu dərc elətdik. Qarabağ döyüşündə Füzuli zonasında aparacı tutuşlayıcı kimi fəaliyyət göstərirdi. Qənimət götürdükləri BMP-dən ermənisinin öz BMP-sindən özlərinə qarşı istifadə edib neçə canlı qüvvəsi ilə ondan sonra texnikasını məhv eləmişdilər. Ayın 3-ündə minamiyotundan onları şəhid eləmişdi, şəhidliyə yüksəlmişdilər. Kitabdır, şiirləri yazmışdı, müddət dolu vaxt. Yarım qalmış hekayə.